şəxsən məni düşündürən bir sualı verim sizə, sonra keçək ictimai siyasi vəziyyət. Əfəz bəyin qiyamdan sonra Heydər Əliyevə münasibəti şəxs kimi aydındır. Yəni devrilmiş prezident, qəsb olunmuş prezident və Heydər Əliyevində etdikləri ortada, tamamilə əks qütblərdir. Amma hakimiyyətində olduğu vaxta qədər bir neçə nöqtələr var ki, bu bir çox insanlarda şübhə yaradır. Bunlar nədir? Məsələn, bu Əbülfəz bəyin deyirdim ki, bu quruluş dağılacaq kitabında verdiyi müsahibədə də əks olunub. Sonra Naxçıvandan gələndən sonra Abrasiya qəzetində İrfan Saxmaza müsahibəsində də dedi ki, Heydər Əliyevin portreti olub otağında bir Atatürkün, sonra bilmirəm kiminsə və Heydər Əliyevin portreti olub. Mən bunu təbii başa düşə bilir, başa düşməyə çalışıram. Yəni Sovet dövrü bir Azərbaycanlı falan rəhbər vəzifədədir və o dövrdə ermənilərlə Heydər Əliyevin hansısa konfliktləri olub. Bəs o qiyam ərəfəsində Əbülfəz Elçi bəyin Heydər Əliyevə şəxsi münasibəti, yəni onun yeni obrazı var idi mi Əbülfəz bəyin beynində? Bəli, mən sizin o dediyiniz məsələni mən bilmirəm, Əbülfəz Elçi bəy hansı şəkildə buna toxunub. Bizə məlumdur ki, 80-ci illərin sonunda bu Heydər Əliyevə siyasi təqib deyilən məsələ güya Moskvada başlananda, o dövrdə bir Naxçıvanlı tərəfindən, bizim vətəndaşlar tərəfindən buna etiraz olaraq, xüsusən bu Ermənistanda ermənilər tərəfindən belə bir aksiyalar aparılırmış, etiraz olaraq bu Stalinin ki şəkilləri vardı kiçik, bu o dövrdə bəziləri maşınlardan və s. asıl. Bəziləri deyir ki, güya onlar o dövrdə bir neçə yüz, bəziləri bir neçə min deyir, indi mən bilmirəm. Heydər Əliyevində şəkilini o cür yayırlarmış. Və güya o şəkillərdən biri Əbülfəz Elçi bəyin rəhmətli Almurad ağanın evində olan otağında da olub. Mən 84-cü ildən Əbülfəz Elçi bəyinlə tanışam, Moskvada tanış olmuşam. Və səhv eləmirəmsə ilk dəfə də Əbülfəz Elçi bəyi kör bağırsaqdan operasiya olunmuşdu. İlk dəfə də 86-cı ildə həmin evdə olmuşam otaqda. Mən orada Heydər Əliyevin şəklini görmüşəm. Moskvada olarkən tanış olmuşsunuz Əbülfəz bəyinlə? Bəli. Mən o dövrdə mən aspiranturada idim. Əbülfəz Elçi bəy isə doktorluq stajovkasına getmişdi. O dövrdə Farabinin elmi görüşləri, elmi təsnifatı belə bir mövzuda doktorluq dissertasiyasının üzərində işləyirdi. 6 aylıq stajovkada deməli o dövrdə və Elmlər Akademiyasında Belyayev metrosunun yanında ayrıca bir otaq verirdilər bu doktorantlara. Orada qalırdı. Mən orada bizim İndi elmlər, tarix elmlər doktoru Aydın Balayevlə həmin orada qonşu otaqlarda yaşayırdılar. Mən onun vasitəsilə tanış olmuşam. Aydın Balayev indi də Sağdı Tarix İnstitutunun elm işçisidir. Deməklə, bunu mən görməmişəm. Sonra müxtəlif bilirsiniz, müflər yarandı. Bu rəhmətli bu Almurad ağanın özünün cürbəcür insinrovkaları olmuşdu. Hətta Müxalifət qəzetinin bir şəkli arası gəldim. O şkafların içində bir Heydər Əliyevin yekə bir şəkildə var. Mən sizinlə o şəkildə orada olmuyor. Biz onu görməmişik. Deyilənə görə orada Heydər Əliyevin siyasi büro üzvü olarkən ki, o siyasi büro üzvlərinin bu müəyyən bir portretləri olurdu. Təxminən bir vərəq boyda bu yazı vərəqi. A4-dür də o balaca vərəqlər nədir? A4 vərəqlər. Ya A5. O boyda bir şəkli olub. Onu da belə dedilər ki, bu həyətdə düşübmüş və o hansısa kitabların arasında qoyulubmuş. Bu işin bu tərəfi, yəni mən bu məsələ bu aydınlığı gətirdim. Cürbəcür indi miflər yaradılıb, qoşulub, düzülüb və s. Heydər Əliyev və Əbülfəz Elçi bəy arasında antiqanizm var idi və Əbülfəz Elçi bəy həmişə prinsipli olaraq demək, milli mövqələrdə, demokratik mövqələrdə doğru saydığı demək, dəyərlər üzərində dayanmış bir şəxsiyyətdir. Heç bir başqa bir məsələdə ola bilməz, hansısa bir şəklin olub-olunması. Məsələn, mən deyirəm, 86-cı ildən mən o otağa gedib gəlmiş insanlardan biriyəm, mən o şəkli orada görməmişim. İndi sonradan orada bir Fais Malik Atayinin şəkli vardı, Türkan Şoray'ın bir əlinə şəkli vardı, bir Atatürk'ün şəkli vardı.